Əhalinin ərzaq təhlükəsizliyinin təmin edilməsi, insan sağlamlığına ciddi zərər vuran, istifadəyə yararsız yenti məhsullarının satışının qarşısının alınması istiqamətində Daxili İşlər orqanları tərəfindən növbəti uğur əməliyyat tədbiri həyata keçirilmişdi. Naxçıvan Muxtar Respublikasının Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə, Cinayət Axtarış İdarəsi tərəfindən keçirilən təxirəsalınmaz tədbirlər nəticəsində Qaraçuq kənd sakini Hüseynov Rahib Həsənoğlunun evinin həyətinə baxış zamanı oradan bir tona yaxın mənşəyə məlum olmayan qida üçün yararsız olan ət aşkar edilmişdi. Ətdən götürülmüş nümunələr müvafiq ekspertizanın keçirilməsi üçün göndərilmişdi. Faktla bağlı araşdırmalar aparılır. Həmin ətin əldə olunma mənbəyi və hansı ictimai yaşayış obyektlərində satılması istiqamətində əməliyyat axtarış tədbirləri davam etdirilir. Samit Əşimov, Bugün TV.